Aziz izleyiciler, eğer kanalımıza abone olmamışsınızsa videonun aşağısındaki abone ol düğmesini ve zıngırov işaretini basın. Rusya mətbuatı qanuna uğru kriminal avtoritet Nadir Səlihovun sağ olduğu xəbərini yaydı. Aldığımız en son məlumata göre nüfuzlu ve qanuna uğru Lotiquli ləqəbli Nadir Səlihov ölməyib, həyatdadır. Özbekistan'da lüks otellerin birinde gördük. Xəbəri Rusya mətbuatı yayıb. Xəbərdə bildirilib ki, Nadir Səlihov düşmənlərindən gizlənmək üçün bu planı həyata keçirib. Qeyd edək ki, 2016-cı ilin yayında Türkiyədə qətlə yetirilən qanuni oğru Rövşən Rəngəraniskinin yaxınlarının Lotiquli asılları müharibənin dayanması səbəbindən bu plan həyata keçirilir. Rusiyanın kriminal yönlü xəbər saytlarının birinin iddiaz etdiyi məqaləsində qanuni oğru Lotiqulinin adını, soyadını, hətta üzünü belə dəyişdirdiyi və Özbəkistanda məskunlaşdığı bildirilib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamışsınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zıngırov işarəsini basın.